Hər kəsə salam. E, Bu gündən başlayaraq e, orta məktəblərdə tədris olunan və ekranda şəklini gördüyünüz yeni 11-ci sinif üçün ingilis dili dərsləyinin video izahlarını verəcəyəm. E, və əlavə bir yeni əlavə e, yaratmışam. Yəni hər dərsin sonunda, hər video dərsin, video izahın sonunda öyrəndiyimiz yeni qaydalar, yeni sözlərlə bağlı e, özümün tərtib elədiyim, yəni tapşırıqları təqdim eləyəcəm. O tapşırıqlar nə metodik vəsaitdən, nə də dərslərin içərindən götürməmişəm. Tam özüm tərtib eləmişəm ki, görək dərsin daxilində olan yeni sözləri, lüğəti və qrammatik qaydaları nə dərəcədə mənimsəmişik və dərsə başlamamışdan əvvəl videomuzu bəyənməyinizi, hələ də abunə olmamısınızsa kanalımıza abunə olmağınızı və dərsin linkini maksimum dərəcədə paylaşmağınızı hər kəsdən xahiş eləyirəm. 1-ci dərsə baxaq. Unit 1. Dərsimizin mövzusu adı belə gedir: The Wise and a Way of Force. Deməli, why nə üçün, way of for elə why sözünün sinonimidir. O da nə üçün kimi tərcümə olunur. Sadə dillə tərcümə eləsək bölmənin adını Niyələr və nə üçünlər. Yir gəlmişkən qeyd edeyim ki, mən dərsləyin izahını verərkən, baxın burada kiçik qruplarla müzakirə, sualların müzakirəsi, qoyulubdı şəkillə üzrə təsvirlər. Mən bu cür şifahi tapşırıqlara yanaşmayacam. Çünki mənim bu dərsliyi izah eləməkdə əsas məqsədim dərsliyin içərisindəki, xüsusilə də lüğət bazasının yeni sözləri, ifadələr, idiomatik ifadələr var xeyli. Onları sizə mənimsətmək və qrammatik qaydaları daha yaxşı öyrətməkdir. Ona görə yubanmadan baxıq dərsimizdə vocab yulur. Demək, birinci dərsdə biz yeni sözlər öyrənməliyik. Əslində yeni sözlər aşağıda baxın, bu rəngli formada təqdim olunur. Əvvəlcə sözlərlə tanış olaq, daha sonra yuxarıdakı çalışmaya qayıdacağıq. Baxırıq sözlərimizə. Birinci bizə təqdim olunub resistent sözü. Resist inat göstərmək, müqavimət göstərməkdir resistant, yani müqavimətli, inadkar belə tərcümə eləyə bilərik. Və burada düzgün cavab B variantı olur. Not wanting to accept something especially changes or new ideas. Nə isə xüsusillə də dəyişiklikləri, yeni ideyaları qəbul etmək istəməmək, not wanting, yani müqavimət göstərən ə yenəlikar belə tərcümə edirik və cavab B idi. A ola bilməz. Burada deyir ready to accept. Nə isə qəbul etməyə hazır olmaq. Ona görə a çıxır. İkinci sözümüz curious. Curious hər şeyi bilmək istəyən, öyrənməyə can atan, maraqlı olan Va düzgün cavab A variantı da interested in learning about people or things around you. Ətrafında olan insanlar və şeylər barəsində öyrənməyə maraqlı. B ola bilməz. Artıq burada uninterested sözünü görürüksə, uninterested maraqsız, maraq göstərməyən tərcümə olunur. 3-cü sözümüz foster, foster həvəsləndirmək, ruhlandırmaq, nə isə inkişafına ə, belə deyə dəstək olmaq, kömək etmək və düzgün cavab B variantıdır. To help a skill, feeling, idea etc. develop over a period of time. Meyan vaxt ərzində hansısa bacarığın, hisslərin, ideyaların və s. inkişaf etməsinə kömək etmək. A ola bilməz, çünki burada fail var. Fail uğursuzluğa düşərlikdir. 4-cü sözümüz self-conscious. Self-conscious uh, embarrassed. Yəni utancaq, sıxılmış, narahat belə tərcümələr veririk, özgüvənsiz. Və burada düzgün cavab A variantıdır. Embarrassed or worried about how you look or what other people think of you. Yəni necə görünməyinlə bağlı və ya başqa insanların sənin barəndə nə düşünməyi ilə bağlı embarrass da sıxılmış qalmaq və yaxud da narahat ə, bu cür tərcümə verə bilərik. Bu variantı deyil, çünki feeling sure var. Şura sure əmin olmaqdır, öz qabiliyyətlərinə əmin olmaq ki, uyğun gəlmir. 5-ci sözümüz impression da impression təsəvvürat deməkdir və düzgün cavab B variantıdır. NID or opinion of what something or someone is like. Neyinsə və ya kiminsə necə olması ilə bağlı bir ideyə, bir fikir, rəy. A deyil, çünki burada izahda deyir ki, the ability to form pictures in the mind, ağlıda, beyində müəyyən bir şeylərin şəklini yaratmaq qabiliyyəti. A deyil. Broaden genişləndirmək, ə, artırmaq, çoxaltmaq və A variantı doğrudur. Increase sözündən tapa biləririk. Increase də çoxaltmək, artırmaqdır. Bir kəsin biliyini anlamasını artırmaq, genişləndirmək. B variantı deyil. Demonstrate sözü var, nümayiş elətdirmək. Kiminsə biliyini almaması, nümayiş elətdirməsi deyil. 7-ci sözümüz trade. Hansı bir Ə, xarakterik xüsusiyyət və yaxud da cəhət. Ə, və düzgün cavab A variantıdır. Particular quality in someone's character kiminsə xarakterində xüsusi bir keyfiyyət. B variantı da deyil. The way someone or something looks kiminsə və ya nəyinsə necə görünməsi tərzi, üsulu. Ona görə cavab A-dır. Və 8-ci sözümüz figure out uh figure out nə isə başa düşmək və yaxud nə isə həll etməyə yolunu tapmaq belə tərcümə olunur. Sözün mənli feildir və düzgün cavab burada B variantıdır. understand or solve something. Nə isə başa düşmək və yaxud da həll etmək. A deyil, çünki be able to start doing something. Nə isə yeni bir işə başlamaq uh, A variantı, onun üçün deyil. Və yeni sözlərimiz bu qədər. İndi qayıdırıq əvvəlki səfiyə ki bu sözləri orda kontekstin, məzmun daxilində bir daha ə, müzakirə eləyək. Deməli, burada bu çalışmada bizə əlifba sırası ilə fikir verin, bir neçə cümlə verilibdir. Üstülə də onlar sual cümlələridir. Bölmənin adına uyğun olaraq və aşağıda da nömrələnmiş 7 dənə burada cümlə verilibdi və bunlar şəxslərdir və bizdən tələb olunur ki, yəni hansı şəxs tutalım, hansı cür sualı verə bilər. Bunu biz uyğunlaşdırıb tapmalıyıq. Birinci cümləmizi oxusaq, a student who needs some assistance. Assistance yardım, kömək deməkdir. Bir tələbə və ya bir şagird kiminki bir yardıma, köməyə ehtiyacı var. Yəni bu şəxs bu sualların hansını verə bilər? Mən vaxtı qənaət eləmək üçün düzgün cavabı artıq deyirəm. Biridə olacaq C variantı. Burda görürük C Kömək istəyən tələbə belə bir sual verə bilər. Could you please explain this problem to me again? Siz zəhmət olmasa yenidən bu problemi mənə izah edə bilərsinizmi? It's really hard to understand. Başa düşmək həqiqətən də çətindir. I have been trying to figure it out since morning. Səhərdən bəri mən onu anlamağa, həll etməyə çalışıram, but I haven't been able to solve it yet. Hələ də bunu həll edə bilməmişəm. Beləliklə, birinci ə, demək, cümləmizdə C variantı uyğun gəldi. A ikinci şəxsə baxırıq. Executor of a newly established company. Yeni əsası qoyulmuş, yaradılmış bir şirkətin direktoru. Görə yuxarıdakı suallardan hansını bu direktor bizdən soruşa bilər? Düzgün cavabımız C variantıdır. Yeni direktor belə bir sual verə bilər. What do I need to do to foster better relations with my employees? relations münasibətlər, əlaqələr, employees işçilər. A, belə soruşur ki, mənim öz işçilərimlə daha yaxşı əlaqələri inkişaf etdirməyim üçün nəyə ehtiyacım var? Every time when I see them, I feel that they are self-conscious in my presence. Hər dəfə mən onları görəndə hiss elirəm ki, onlar mənim yanımda in my presence Yəni mənim olduğum yerdə they are self-conscious. Onlar nəsə sıxılırlar, ya utanırlar, çəkinirlər. Demək, aha, demək burada ikincidə oldu düzgün cavabımız C variantı. Üçüncü cümləni oxuyuruq. A person who has moved into a neighborhood recently. Bu yaxınlarda bir qonşuluğa köçmüş şəxs neybahurd qonmuşuluq, yəni qonşuların olduğu bir yaşayış yeri. Və həmen yerə yenicə köçmüş bir insan hansı sualı verə bilər? Düzgün cavab B variantıdır. Görək qonşularla bağlı nə deyir? Why do they keep asking me so many questions? keep əsində saxlamaqdır. Amma bu cümlədə onun tərcüməsi davam etməyə olacaq. Dəyər ki, nə üçün onlar məndən belə çoxlu suallar verməyə davam eləyirlər? Why are they so curious about a person they have nothing to do with? Başqa bir yeni ifadəmiz var: have nothing to do with. Yəni əlaqəsi olmamaq ə heç bir bağlılığı olmamaq, əlaqəsi olmamaq. Və sual verik ki, nə üçün onlar, yəni onlara heç bir əlaqəsi olmayan bir şəxslə bağlı bu qədər kuryazdılar? Yəni maraqlıdırlar, onun haqqında bilmək istəyirlər. Aha. Yəqin ki, o yeni köçdüyünə görə çoxlu suallar alıbdı və 4-cü cümləmizi oxuyaq. A person who has decided to stand as a candidate for the local government elections. Aha, baxırıq burdakı sözlərə. Elections seçkilər deməkdir. Deməli yerli local yerli hökumət seçkilərində namizəd olmağı qərarına almış bir şəxs. Aha, demə bu seçkilərdə iştirak edəcək bir şəxsdir. E, Görək hansı cavabı, hansı sualı daha doğrusu bizdən soruşa bilər. Burda F variantıdır doğru cavab. F-də deyir ki, is the sense of humor the most important trait for a leader? Bir lider üçün humor hissi, humor, humor hissi ən vacib xarakterik xüsusiyyətdir trait. Should I give up my dream if I'm not a fun loving person? Give up tərk etmək, əl çəkmək, buraxmaq. Deyirəm mən əgər əyləncəni, zarafatı sevən fun loving şəxs deyilsə, o zaman mən öz arzularımdan əl çəkməliyəm? Aha. Demə Növbəti 5-ci cümləmizə baxaq. A young man who has just graduated from university. Gənc bir insan, kimki yenicə universiteti bitirib. Yəni yenicə universitet bitirən şəxs yəqin ki, özünə iş axtaracaq və burada da düzgün cavab D variantıdır. What should I do to make a good impression in the job interview? İş müsahibəsində yaxşı təəssürat oyatmaq üçün nə etməliyəm. Növbəti ifadəmizi görərik. To make an impression, təəssürat yaratmaq. I want to get this job very much. Mən çox istəyirəm ki, bu işi əldə edeyim. Bu da universitet məzununun sualı ola bilər. Və baxırıq 6-cı cümləyə. A sales person who is in charge of promoting a new product. Sales person satıcı deməkdir. To be in charge of bu da yeni bir ifadə kimi yadda saxlaya bilərik. Məsuliyyət daşımaq, öhdəliyi olmaq. Promoting a new product yeni məhsulu promot etmək. Promote yəni kimisə nəsə eləməyə dəvət etmək və yaxud da təhrik etmək yoxda nə isə biz tərifləyirik hansısa məhsulur ki, onu alsınlar, istifadə etsinlər. Və bu satıcının verə biləcəyi sual isə burada A cümləsindədir. Why are some people so resistant to change? Niyə cün bəzi insanlar dəyişim, dəyişmək üçün bu qədər inadlıdılar, bu qədər yəni müqavimətlidilər. They do not even want to try out the new series of the shampoo we are offering. Yenə də burada bir sözönlü ifadə var. Try out sınamaq, yoxlamaq. Onlar hətta bizim təklif etdiyimiz yeni şampun seriyalarını, dəstlərini sınamaq belə istəmirlər. Yəni heç cəhd eləmək istəmirlər, yoxlamaq belə istəmirlər və ə, nəhayət axırıncı 7-ci cümləmizə baxaq. A teacher who wants to help his students öz şagidlərinə, tələbələrinə kömək etmək istəyən müəllim. Onsuz da burada bir variant qalıbdı. Bu da i e variantıdır. What can I do to broaden their awareness of mental health? Mental health yəni əqli sağlamlıq, mental sağlamlıq. Their awareness həviyyə ümumiyyətlə nədənsə xəbərdar olmaqdır, məlumatlı olmaqdır. Və müəllim belə bir sual verə bilər ki, yəqin şagirdləri ilə bağlı bir sual verir ki, mən onların mental e, sağlamlığını sağlamlıqdan xəbərdar olmaqlarını necə artıra bilərəm? Yəni onların bundan daha çox xəbər olsun. They need to be mentally strong so that they can achieve academic success. Onlar mental olaraq güclü olmalıdırlar. O məqsədlə ki ə, akademik uğurlar əldə eləyə bilsinlər. Yəni dərslə bağlı uğurlar əldə edə bilsinlər. Çalışmamızı izah etdi, sözləri də artıq demişik və bir daha yuxarıda, yəni burada rəngli şəkildə verilmiş sözləri biz təkrarlamaq üçün üçüncü çalışmaya baxaq. Görə sözlər yadınızda qaldı mı? Aha. Birinci cümləmiz, 0-cı cümlədə artıq broaden sözü işlənibdi. Genişləndirmək, artırmaq, çoxaltmaq, oxumaq və yazmaq uşaqların və böyük yaşlı, yetkin insanların düşüncəsini genişləndirir, çoxaldır. Birinci cümləyə baxaq. The teacher went on talking while I tried to what he meant. Birinci cümlədə yuxarıdakı sözlərdən figure out bubun gəlir. Figure out bayaq demişdik, anlamaq, başa düşmək və yaxud da nə isə həll etmək. Və yerinə qoyub tərcümə eləsək, burada went on go on ifadəsinin keçmiş zamanıdır, davam etmək tərcümə olunur. Müəllim danışmağa davam edirdi. Mən onun nə dediyini, nəyi nəzərdə tutduğunu anlamağa çalışarkən. İkinci cümləmizə baxaq. Arriving late at the meeting doesn't create a very good. Burda da impression sözü olacaq. Impression təəssürat deməkdir. yığıncağa iclasa gec gəlib çatmaq çox da yaxşı təəssürat yaratmır. Yəni gecikmək mənasında. 3-cü cümləmizdə some people are very to the idea of doing morning exercise. Deməli, 3-cüdə olacaq resistant. Resistant nədir? Dəyişməyi sevməyən, inadlı və ya hətta müqavimətli. Aha. Bəzi insanlar səhərlər idman etmək ideyasına, yəni belə deyək də, inadlıdılar və ya hətta müqavimətli idilər. Yəni bunu xoşlamırlar da, belə deyək. Dördüncü də a crowd of people. Aha, burada isə curious sözü uyğun gəlir curious, hər şeyi bilmək istəyən, maraqlanan. Uh, Gazzed in the park to see what was happening. Nəyin baş verdiyini görmək üçün uh, o curious, maraqlanan insanlar kütləsi parkda yığılmışdı, toplaşmışdı, Gazzed. 5-ci cümləyə baxırıq. Mouse parents want to Aha. 5-də də olacaq foster. Foster nə idi? Həvəsləndirmək, inkişafına dəstək olmaq, kömək olmaq. Cümləmizi oxusaq, most parents want to foster an interest in national music in their children. Əksər valideynlər öz uşaqlarında milli musiqiyə maraq, yəni oyatmaq üçün, onları həvəsləndirmək üçün, ruhlandırmaq üçün istəyirlər. Yəni onları buna yönəltmək istəyirlər. 6-cıda Aziz has been learning English for many years, but he is still aha, burdası olacaq um, self-conscious. Bax demişdik, self-conscious nə idi? Uh, yəni uh, sıxılan, özünə arxayın olmayan aha. Əziz ə, çox uzun illərdir ki, ingilis dilini öyrənir, amma hələ də öz aksenti tələffüzü ilə bağlı hələ də sıxılır, çəkinir, utanır. He is the is və 7-ci də olacaq trait. Trait nə idi? Yəni xarakterik xüsusiyyət. Okay, he uh, is the trait that most parents greatly value in their children dürüstlük, vicdanlılıq ə, əksər valideynlərin öz uşaqlarında əhəmiyyətli dərəcədə qiymət verdiyi, dəyər verdiyi bir xarakterik xüsusiyyətdir. Ə birinci dərsimiz burada reading-ə mən bu dərsdə başlamayacam, növbəti videoda olacaq. Yəni bizim əsas bugünkü video izahımız yeni sözlərin vocabulary, yeni lüğətin öyrədilməsi idi. Və baxırıq ki, burada yeni sözlər baxın qara hərflərlə verilibdir mətnin daxilində və ya hətta aşağıdakı çalışmada. Amma burada bəzi maraqlı idiomlar və ya hətta sözönürlü feillər var idi ki, bir daha onların sizin nəzərinizə çatdırmaq üçün və görək ki, doğrudan da yadımızda qaldı mı, xatırladıq mı? Bax, onu yoxlamaq üçün sizə indi özümün tərtib elədiyim videonun əvvəlində də demişdim. Yəni sırf özüm hazırlamışam o tapşırığı, təqdim eləyəcəm. Zəhmət olmasa, hələ ki videonu dayandırım. Yuxarıda verilmiş 6 baxın söz və ifadələri aşağıdakı variantlarla, definitionlarla uyğunlaşdırın. Və daha sonra mən ə, düzgün cavabları da paylaşıram. İşləyəndən sonra, tapşırığı yazandan sonra artıq belə yoxlaya bilərsiz. Düzgün cavablar burada görünür artıq. Demək, birinci, bir daha təkrarlayıram. Have nothing to do with someone or something kiminləsə nə iləsə, yəni əlaqəsi olmamaq və düzgün cavab E variantıdır. Burda qarşısında yazmışam to not involve someone or something. İkinci sözümüz promote. Promote nə idi? Kimisə nəsə eləməyə həvəsləndirmək, yəni təhrik eləmək. Baxın D variantında to encourage people to like, to buy, use, do or support something. İnsanları bir şeyi xoşlamağa, almağa, istifadə etməyə, etməyə, dəstəkləməyə ruhlandırmaq, həvəsləndirmək bu olacaq promote. 3-cü give up a e variantıdır. Give up tərk etmək, əl çəkmək. To stop doing or to stop having something. 4-cü sözümüz keep elementar səviyyədə keep rahat sözdür. Qorumaq, saxlamaq. Amma Bizim oxuduğumuz mətnin çərçivəsində onun tərcüməsi bir şeyi etməyə davam etmək idi. Bir daha yadınızda qalsın deyə burada vermişəm. Keep to continue doing something without stopping or to do it repeatedly. Bir şeyi dayanmadan etməyə davam etmək ə, və ya həm də təkrar-təkrar etmək. 5-ci be in charge of something or somebody Və düzgün cavab C variantıdır. Having control or being responsible for someone or something. Nəsə görə və ya kiməsə görə ə, məsuliyyət daşımaq və yaxud da onu idarə etmək. Və axırıncı ifadəmiz try something out. Try out ümiyyətlə olacaq B variantı to use something to see if it works well. Bir şeyin necə işlədiyini yoxlamaq, sınaqdan keçirmək try out ifadəsi də maraqlı ifadələrdir. Dərsimiz burada yekunlaşır. Ümid edirəm ki, hər kəsə faydalı olar. Və videomuzun sonunda bir daha təkrar olaraq xahiş eləmək istəyirəm ki, dərsimizin linkini paylaşaq, hamma öyrənsin. Sağ ol.